Gerçekten de regionumuzda gerginlik demek olar ki her gün, her hafta, her ay artarak devam ediyor. Ve bütün bunlar tesadüf de değil. Dünyanın ekser hissesinde gerginlik hüküm sürür. Biz ise dünyanı bir türlü gerginlikte saklayan proseslerin episentrine yakınız. Ben ilk növbədə İran etrafında baş verenleri nəzərdə tuturam. Elbette ki, İran parlamentinin üzvü tarafından Bakının hedef gösterilmesi çok məyus edici, negatif bir haldır, kabul edilmezdi ve Azerbaycan tarafından resmen de buna etiraz edilmeliydi. Ben inanırım, inanmak istiyorum ki, hele ki bu İran'ı idare edenlerin resmi mövqeyi değil, bu bir deputat tarafından ifade edilmiş ve daha çok Azerbaycan'a haberdarlık karakterli bir açıklamadır. Ama istenilen halda söhbət parlament üzvünün qonşu ölkənin paytaxtına raket zərbəsi vurmaq təklifindən gedir. Her ne kadar da olsa ki, bu İsrail səfirliyini, onun konsulluğunu işaret edir, ama söhbət Bakını vurmaqdan gedir. Həm də bu raketle vuracaqsansa, orada hansı təminat ola bilər ki, o birbaşa ünvana deyəcək, başqa heç kimə xəsarət törətməyəcək, bu Bakını vurmaqdan, Azərbaycanı vurmaq təklifidir. Və mən çox təəssüf edirəm ki, Azərbaycan rəsmiləri yenə də ağızlarına su alıb sustular. Bir anlıq təsəvvür eləyin ki, məsələn, Almanya'nın, Hollandiya'nın, İsveç'in bir deputatı belə bir açıqlama versəydi, indi Azərbaycanda bu ştatlı vətənpərvər işləyənləri, hökumətin yandaşlarını tutsaqlamaq olmurdu. Az qala deməli, Brüsselə qədər öz troll orduları ilə gedib çıxardılar. Amma nə zaman ki Azərbaycana təhdidlər İran və Rusiyadan gəlir, hamısı susurlar. Çünki onların dərdi Azərbaycanı qorumaq deyil, dərdləri siyasi rejimi qorumaqdır. Bu baxımdan əlbəttə ki bizim üçün təhlükə çox realdır. Həm də ona görə ki həqiqətən də ciddi hadisələr baş verib. İsrail tərəfindən İranın Suriyadakı konsulluğuna zərbə vurulub. 2 general, 5 yüksək rütbəli zabit öldürülüb və İran da açıqlayıb ki mütləq cavab verəcək və çox güman ki də verəcək. Bütün bunlar da bizim ətrafımızda baş verir və bütün bu ətrafımızda baş verənlərin bizim ərazilərimizə sıçramaması, bu gərginlikdən Azərbaycanı sağ salamat çıxarmaq bizim əsas dövlət vəzifəmiz olmalıdır və belə bir vaxtda əlbəttə ki Azərbaycan özü hər cür gərginlikdən qaçan bir siyasət aparmalıdır. Yəni istənilən müharibə əlavə gərginləşmələrə, əlavə təxribatlara imkan yaradır. Və belə bir vəziyyətdə təəssüf doğurur ki Azərbaycanla Ermənistan arasında da heç cür bu sülh razılaşması əldə olunmur. Sanki o gözə görünməz əl, şübhəsiz ki ilk növbədə Rusiya tərəfindən idarə olunur bu gözə görünməz əl, imkan vermir ki faktiki olaraq bir-birinə ciddi iradları, tələbləri qalmayan Azərbaycan və Ermənistan nəhayət otursunlar masanın arxasında bu sülh sazişini imzalasınlar. Əksinə, son günlər biz demək olar ki, hər gün açıqlamalar eşidirik ki, Ermənistan sərhəddə qoşun yığır, Ermənistan hücuma hazırlaşır, Fransa Ermənistanı hücuma hazırlayır, Avropa Birliyi hücuma hazırlayır Ermənistanı. Deməli, bizə qarşı ciddi silahlanma baş verir, belə açıqlamalar verilir və Azərbaycan xalqına mesaj verilir ki, yeni, üçüncü Azərbaycan-Ermənistan müharibəsi də realdır. Sanki Azərbaycan hakimiyyəti ölkənin bu müharibə vəziyyətindən çıxmağını istəmir. Bir tərəfdən də onlar qızışdırlar. Əlbəttə ki, mən istisna eləmirəm ki, orada sərhəddə bir şeylər baş verir, Müdafiə Nazirliyinin verdiyi bu açıqlamaların müəyyən əsasları var, yəqin ki, var ki, bu barədə açıqlamalar verilir. Amma başqa məsələlər var. Yeni bir savaş üçün, yeni bir savaş üçün Azərbaycanla Ermənistan arasında birincisi tərəflərin mübahisəli, bölüşə bilmədiyi çox ciddi bir şeylər olmalıdır. İdeoloji bir əsas olmalıdır yeni bir savaş üçün. Oturduğun yerdə sənin mənə, mənim sənə bir torpaq iradan, iradım yoxdursa, iddiam yoxdursa necə biz savaşacağıq? Deməli, bir mübahisəli bir ciddi mövzu olmalıdır. Tərəflərin, xüsusən hücum edən tərəfin, indi Azərbaycan hakimiyyəti təqdim edir ki, Ermənistan bizə hücum eləməyə hazırlaşır. Onun buna imkanı çatmalıdır və o zaman bu savaş təhlükəsi real sayılmalıdır. İndi biz baxaq görək Azərbaycanla Ermənistan arasında savaş üçün belə deyək, siyasi ideoloji nədən varmı? Ermənistan hakimiyyəti Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alırmı? Almır. Savaşmaq fikirləri olsaydı, biz ötən il sentyabr ayında Xankəndində antiterror əməliyyatı həyata keçirəndə savaşardılar bizimlə. Savaşmadılar. Ondan sonra bizim tərəfimizdən tələ bir əli sürüldü. Qazağın
dört kəndinin geri qaytarılması ilə bağlı. Savaşmaq fikrində olan bunu bəhaniyə çevirib savaşardı. Amma əksinə Paşinyan özü getdi həmin kəndlərə. Bizim deməli hökumət yönlü mediada bunu açıq təqdim elədi ki, erməni əhali ilə üz-göz oldu orada, pis qarşılandı. Amma dedi ki, bu kəndlər Azərbaycan torpaqlarıdır və bu kəndlərdən biz çıxmalıyıq. Kimsə deyə bilməz ki, bunlar Azərbaycan torpağı deyil. Yəni burada da görünmədi ki, Ermənistanın hazırki rəhbərliyinin bizə ərazi iddiaları var. Biz onu da yaxşı bilirik. Azərbaycanın hökumət mediası tirajlayır ki, Paşinyan konstitusiya dəyişikliyi təşəbbüsü ilə də çıxış eləyib və bunu dəfələrlə müzakirə edib öz partiya yoldaşları ilə ki, ümumiyyətlə konstitusiyadan da bütün Azərbaycanla Qarabağla bağlı məsələlər çıxarılsın. Deməli ki, həqiqətən bu gün Ermənistanı idarə edənlərin, orada əlbəttə ki, xəstə adamlar çoxdur. Söhbət bu gün Ermənistanı idarə edən Paşinyan komandasının deməli ki, Azərbaycanda hansısa bir ərazi iddiası yoxdur. Biz elə son günlərdə nə gördük? Rusiyanın yenə də dirijor çubuğu ilə, İlham Əliyevin müttəfiqi Rusiyanın dirijor çubuğu ilə, deməli, Yerevanda toplandı Qarabağdan getmiş ermənilər. Və biz ardınca nə gördük? Özlərini, demək, mühacirətdəki Qarabağ hökuməti elan elədilər. Dərhal Paşinyan onları hədələdi ki, Ermənistanda heç bir mühacirət hökuməti ola bilməz. Ermənilərin bir hökuməti var, o bizik. Başqa sözlə, bizdən də qabaq həmin o Qarabağ separatçılarını yerində otuzdurdu ki, heç bir separatizmdən söhbət getməyəcək. Yaxşı, bu müharibəyə hazırlaşan, bax, mən bir sadə bir Azərbaycan vətəndaşı, heç bu siyasi vəzifəmi qoydum kənara. Mən oturub düşünməliyəm. Bu müharibə üçün bəhanə axtaran dövlət necə olur ki, Qarabağa iddia eləyənləri hədələyir? Azərbaycan tərəfi deyir ki, biz demarkasiya, delimitasiyaya qədər Qarabağ, demək, Qazağın dörd kəndini qaytarmalısan, gedir deyir, öz erməni harisinə deyir ki, bu Azərbaycan kəndi oradan çıxmalısan. O cümlədən bizim Qarabağdakı antiterror əməliyyatına səsini də çıxarmır və hər hansı bir şəkildə mane olmur. Azərbaycanın ərazi bütövlüyünü 2 il bundan qabaq Praqa sammitindən tanıyıb. Bəs bu, bizə savaş aparmaq üçün axı bunun bir ideoloji əsası olmalıdır. Bu bizdən haramsa istəməlidir. Haramsa istəmirsə nəyə görə bizim də savaşır axı bu? Bu deməli ki, burada nəsə düzgün gəlmir. Və bunu Azərbaycan hakimiyyəti, o müharibə təbliğatçıları izah eləməlidirlər ki, Ermənistan bizdən nə istəyir? Nəyə görə bizə hücum eləmək istəyir? Hansı torpaqlarımızı bizdən almaq istəyir? Axı Ermənistan rəhbərliyinin rəsmi çıxışlarında, danışıqlarında heç belə bir iddia görsənmir? Növbəti məsələ. Ermənistanın belə bir potensialı varmı? Bəs 3 il bundan qabaq idi də İlham Əliyev bizim hamımızı belə deyək, sevindirdi ki, Ermənistanın daha ordusu qalmayıb, darmadağın edilib, yox edilib, 5 milyard dollarlıq bütün silahları məhv edilib. Bunların hamısını cəmi 3 il bundan qabaq deməyib İlham Əliyev. Yaxşı, 3 il bundan qabaq Ermənistan ordusu darmadağın edilibsə, NATO üzvü ölkələr də Ermənistana da Azərbaycana da bugünə qədər də hər hansı ciddi silahlar satmırlarsa, indi o barədə yeri gəldikcə mən danışaram, o Fransadan gələn o bir neçə onlarla bastion maşınları heç nə demək deyirlər. Hətta İlham Əliyev özü də onlara ironi eləmişdi ki, bunlar konserv bankalarına oxşar bir keyfiyyətsiz maşınlardır. Həqiqətən də keyfiyyətsiz maşınlardır. Azərbaycanlıların əksəriyyətinin tanıdığı o Sovetdən qalma zirehli transportyorlar, BTR deyilənlər belə onlardan yaxşı maşındır. Yəni, o heç niyə yaramır savaş üçün. Bütövlükdə NATO üzvü olan ölkələr müasir silah satmayıblar Ermənistana. Rusiyanın da başı qarışıqdır. Rusiya da çox ciddi silah sata bilməyib Ermənistana. Deməli, necə oldu ki, 3 il bundan qabaq darmadağın edilmiş, 5 milyard dollarlıq silahları məhv edilmiş Ermənistan indi bizim üçün böyük təhdid olub? Yaxşı, nəzəri cəhətdən demək olar ki, son 3 ildə dəhşətli dərəcədə silahlanıblar və revanşa hazırlaşıblar. Yaxşı, baxaq, son 3 ildə maliyyə xərcləmələrinə. Son 3 ili götürsək, 2021-ci ildən bu ilə qədər, 2021-22-23, 3 ilin ərzində Ermənistan müdafiəyə xərcləyib 2,6 milyard dollar. Azərbaycan xərcləyib, deməli, bu müddətin ərzində 9,2 milyard dollar. Təqribən 4 dəfəyə yaxın bir üstünlüyümüz var. Hər halda 3 dəfədən artıq. 4 dəfəyə yaxın bizim maliyyə xərcimiz, müdafiə xərcimiz hələ müharibədən sonra artıqdır Ermənistandan. Bəli, Ermənistan faiz etibarilə müdafiə xərclərini artırıb.
Çünkü önce daha da az olur. Mesela son 20 ili götürsək, Ermənistanın müdafiə xərcləri olub 7 milyard, bizim olub 32 milyard. 5 dəfəyə yaxın. Aydındır mı? Deməli, son 20 ildə biz əgər 32 milyard müdafiəyə xərcləmişiksə, onlar cəmi 7 milyard. Onun da İlham Əliyevin dediyinə görə 5 milyardlıq bütün silah sursatını biz ya qənimət almışıq, ya darmadağın eləmişik 2-ci Qarabağ savaşında. Necə indi Ermənistanda o potensialı yarandı axı bizə hücum eləməyə? Yaxud son ili götürək. Bu saat, məsələn, 2024-cü ilin Azərbaycanın müdafiə büdcəsi 3 dəfə artıqdır Ermənistandan. 3,6 milyard Azərbaycanın büdcəsidir, 1,2 milyard Ermənistanın müdafiə büdcəsidir. Yəni, heç cür dünya təcrübəsində belə bir hal yoxdur ki, orduları müqayisəyə gəlməyə, iqtisadiyyatları müqayisəyə gəlməyə, belə deyək də, yuvarlaq götürsək 3-5 dəfə zəif bir dövlət özündən 3-5 dəfə güclü bir dövlətə hücum edəsin. Hə, əlbəttə ki, nadir hallarda olar ki, bunu məsələn vaxtilə 90-cı illərdə Rusiya arxasında duranda eləyib buna bənzər. Düzdür, onda fərq də bu boyda deyildi. Amma eləyib. Amma indi axı onun arxasında duran belə bir dövlət də yoxdur. Ona görə də hesab edirəm ki, deməli bu iki mühüm faktor müharibə üçün, yəni siyasi ideoloji zəmin, mübahisələr, ərazi iddiaları hal-hazırda yoxdur. İmkan Ermənistan tərəfindən yoxdur. Bəs nə var? Niyə görə gündəmdən çıxmır? Sifarişçi var. Rusiya heç cür imkan vermək istəmir ki, Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalansın. Çünki, baxın, Rusiya Ukraynada nə boyda bir savaşa girib? Özünüz görürsünüz. 2 ilin ərzində Rusiya yüz minlərlə insan itirib, trilyonlarla dollar vəsait itirib, hələ ucu bucağı da görünmür. Nəyə görə edib buna? Ukrayna NATO üzvü olmasın, qərbə inteqrasiya eləməsin. Bəs Cənubi Qafqaz? Cənubi Qafqaz bəlkə Ukrayna qədər deyil, amma Ukraynadan bir az az əhəmiyyəti ola bilər Rusiya üçün. Cənubi Qafqaz. Cənubi Qafqaz regionu indi Rusiyanın tam nəzarətindən çıxır. Cənubi Qafqazda Rusiyanın 200 illik əsarəti başa çatır. Necə başa çatır? Deməli, Gürcüstan bir mənalı Avro inteqrasiya yolu seçib, Ermənistan artıq avqust ayının 31-nə qədər vaxt verib, Zvartnos aeroportundan Rusiya qoşunları çıxmalıdır. Bir mənalı şəkildə kollektiv təhlükəsizlik müqaviləsindən aralanma xətti götürüb, Gümrüdəki hərbi bazanda çıxardacaq və belə olan halda Azərbaycanla da sülh imzalanacaq, Qarabağdan da çəkilməli olacaq Rusiya. Əgər Azərbaycandakı, Qarabağdakı həmin o qüvvələrini də çıxaracaqsa, İrəvan aeroportundan Gümrüdəki hərbi bazaya qədər Ermənistandakı qüvvələrini də çıxaracaqsa, Gürcüstanda işğal elədiyi ərazilər hələlik istisnə olmaqla, amma bütövlükdə Gürcüstanda heç bir təsir olmayacaqsa, hətta səfirlik səviyyəsində belə, Cənubi Qafqaz artıq Rusiyanın əsarətindən çıxdı və sara gedir, inteqrasiya olunur Avro-Atlantik məkana. Yəni, o şey ki, Ukrayna tərəfindən o addım ki, atılmağı müharibəyə səbəbi oldu, indi elə bir addımı Ermənistan atır. Və təsadüfü deyil, indi Rusiya rəhbərlərinin, Xarici İşlər Nazirliyi sözçülərinin Ermənistanı hədələməsi. Və mən də özüm də bu hədələri ciddi qəbul edirəm. Yəqin ki, Rusiya hələ tam potensialını itirmədiyi müddətcə Cənubi Qafqazın itirilməməsi üçün bir şeylər eləyəcək. Çox təəssüf ki, Azərbaycan hakimiyyəti də bu mərhələdə Rusiya ilə çox sinxron hərəkət edir. Baxın, əgər Rusiyanın rəsmlərinin açıqlamalarını baxıb təhlil eləsə, sonra keçsəz Azərbaycan rəsmlərinin açıqlamalarına eyni oxşarlığı görəcəksiniz. Demək olar ki, Rusiya və Azərbaycan rəsmləri həqiqətən də eyni ritorika ilə danışırlar. İstər Avropa Birliyinə qarşı, istər ABŞ-a qarşı, istər Ermənistana qarşı. Danışıqların hamısı eyni danışıqlardır. Deməli, hətta terminlər də üst-üstə düşür. Mən indi onlardan çox saylı misallar gətirib, sizi yormaq istəmirəm, amma hətta terminləri də hiss olunur ki, köçürmədir, plagiatdır, biri digərindən öyrənib. Hər halda yəqin ki, Rusiya bizdən öyrənməz. Çox güman ki, Azərbaycandakı 5-ci kolon iş başındadır. Rusiyanın təbliğat tezislərinin hamısını olduğu kimi həyata keçirdilər. Ona görə də, çox təəssüf ki, heç bir obyektiv zəmin olmasa da, Azərbaycanla Ermənistan arasında yeni bir savaşın olma ehtimalını biz tam istisna eləyə bilmirik, çünki bu savaşın Rusiyanın simasında ciddi bir sifarişçisi var və çox təəssüf ki, Azərbaycan hakimiyyətinin də gözünə
hal-hazırda öz kürsüsünü qorumaqdan başqa bir şey görünmür. Ona görə də biz narahat olmalıyıq. Hansı ki Azərbaycan hakimiyyəti başa düşməlidir ki, indi bu yaxın şərq coğrafiyasının həqiqətən barıt çəlləyinə döndüyü bir məqamda Azərbaycanla Ermənistan arasında çıxa biləcək ixtiyari savaşdan digərləri necə istifadə edir? Elə bizim bir neçə ay bundan qabaq idi də. İranlı rəsmilər nə demişdilər? Zəngəzura Azərbaycan girərsə misilləməsi ilə dəfələrlə 10 dəfə artıq güclə çıxarıb qarşısına deməmişdilər. Bəs Rusiyanın hələ cibindən nələr çıxacaq? Hansı sürprizlər çıxardacaq? Bunların hamısı olduqca təhlükəli ola bilər Azərbaycana qarşı. Ona görə də hesab edirəm ki, Azərbaycanı idarə edənlər indiki həssas məqamda olduqca məsuliyyətli olmalıdırlar və hal-hazırda yaranmış bu unikal imkandan istifadə edib nəhayət bu sülh prosesini irəlilətmək lazımdır. Yeri gəlmişkən, bugün artıq mən məlumatlar eşitdim ki, Qazaq-Tovuz istiqamətindən başlayaraq nəhayət demək, delimitasiya və demarkasiya prosesi başlanıb və Azərbaycan hakimiyyəti də istəsə də, istəməsə də artıq bu vəziyyətlə barışmış kimi görünür. Bu müharibə məsələsini gündəmdən çıxarmaq lazım. Bu millət yazıqdır, bu qədər dərdi var. Onsuz da bu 2-ci Qarabağ savaşında, ondan əvvəl 1-ci Qarabağ savaşında şəhid olanların ailələri, qazilərimizin özləri ailələri baxımsız vəziyyətdə gündə biri intihar eləyir. Üstəlik 3-cü bir müharibə onsuz da aclıq şəraitində yaşayan, yoxsulluq şəraitində yaşayan bu millətə heç yaraşmır. Ölkəmiz üçün böyük təhlükələr törədə bilər. Ona görə də ümid edirəm ki, Azərbaycanı idarə edənlər də bu məsuliyyəti hiss edəcəklər.